Azərbaycan məhz separatçılığa son qoydu, terrorçu yuvalarını dağıtdı və sabitlik, təhlükəsizlik bir mühiti yaratdı regionda. Yəni belə bir mərhələdə Qərbin Asala terror təşkilatına dəstək verməsinin arxasında hansı gizli məqamlar dayanır və ümumiyyətlə bu soyuq müharibə qaynar fazaya keçmək məqsədləri də addımlarından açıq aydın görünür və bu soyuq müharibə çağırışlarından milli cavablarımız necə olmalıdır? Milli təhlükəsizlik, xarici hərbi konsepsiyamızda hansı yeniliklər biz gözləyə bilərik? Qafqazda bugün baş verən proseslər, xüsusilə də Fransanın mövqeyinin bu və ya digər şəkildə Ermənistanın dili ilə səslənməsi bizə imkan verir ki, məsələlərin kökünə yalnız Ermənistan çərçivəsindən deyil, Avropa İttifaqı və onun da mərkəzində duran Fransanın gözləri ilə baxaq. Fransa bugün Afrikadan qovulur və öz daxilinə sıxışdırılmağa çalışılır və bir neçə ölkə artıq aşkar şəkildə Fransanın ərazisindən çıxarılması üçün qoşunlarının belə ərazisindən tamamilə çıxarılmasına qərar veriblər, bu qərarlar yerinə yetirilir. Digər tərəfdən isə Fransa Ermənistanı silahlandırır, digər tərəfdən Ermənistanın bağlı olduğu və 13 terror təşkilatı ilə bu və ya digər şəkildə Ermənistanın bağlantıları olan terror təşkilatları bizə məlumdur. Onlar müxtəlif zaman kəsimlərində Ermənistan hakimiyyəti ilə Ermənistan ərazisində rəhbərlik səviyyəsində görüşlər belə keçiriblər. Bunlara aid kifayət qədər çox sayda faktlar var. Ta keçən əsrin əvvəllərindən Qarabağ müharibəsi başa çatana qədər bu və ya digər şəkildə həmin terror təşkilatlarından Azərbaycana qarşı, Türkiyəyə qarşı və hətta Avropa ölkələrinin ərazilərində istifadə olunub. Bunlar da bir faktdır, bunlara görə məhkəmə işləri var, cəzalanan terror təşkilatın üzvləri var. Baxın, bugün biz daha əvvəl burada Cavid müəllim Natavanın heykəlinin vandalizmə məruz qalmasına toxundu. İndi biz eyni Natavanın heykəli Şuşada da erməni vandalizminə məruz qalmışdı. Görün, eyni Natavanın Fransada və ya Ermənistanda vandalizmə qalması arasında çoxmu böyük fərq var? Yəni, doğrudanmı bu hadisələrin eyni nöqtədən qaynaqlandığından xəbər vermir? Yəni, o axsaqqal Dədə Qorquda bənziyən, amma müdrik ola bilməyən Josep Borrell doğrudanmı bunu görmür? Azərbaycana nədə dərs verməyə çalışırlar?